Hər vaxtınız xeyir olsun, əziz və hörmətli Təhsil İdarəçiləri Assosiasiyasının izləyiciləri. Bugün yenə Təhsil İdarəçiləri Assosiasiyası və T-Network Təhsil İşçilərinin kommunikasiya platforması, təcrübə və kommunikasiya platforması olaraq Bələdçi verilişində sizi xoş gördük. Bugünkü bələdçimiz Avropa Azərbaycan Məktəbinin direktoru Mr. Françesko Bançini'dir. Hoş gelmişsiniz Mr. Bançini. Çok sağ olun. Akşamınız xeyir. Thank you very much. Ms. Fisale? Mr. Francesco, so he's welcoming you to the show. It is the next program of T-Network Association of Educational Managers program, and he's welcoming you to the show. Okay. Thank you, Mr. Qoşqar. At the start, əvvəlcə mən sizə belə bir sualla başlamaq istəyirəm. Mr. Bançini, azacıq auditoriyamız sizi tanısın deyə öz karyeranızdan bəhs edərdiniz, zəhmət olmasa. Mr. Francesco, I would like to begin with the question about your own career so our audience can know you better. Okay. So I started many years ago as an educator because I was passionate, and I'm still passionate about education. I started as a substitute teacher in a local school in Naples, south of Italy. And I was fascinated about having the students engaging in the activity, during the lessons. My main subject was music. So think about embrace the student not only in the theory, but also engage them with the activities. And this made me love my profession. That is not a job, it's a profession. That we are here to nurture new generation. Deməli, bəli, mən təhsil işinə çox illər əvvəl başlamışam. Bu mənim artıq bir həvəs şəklində olub. Mən əvvəlcə müəllim kimi başlamışam, Neapolda başlamışam işləməyə və burada mən çalışırdım ki, şagirdləri dərsə daha çox cəlb eləyim. Mən musiqi sahəsində çalışmışam, musiqi müəllimi kimi və çalışırdım ki, şagirdlərə təkcə nəzəriyyəni deyil, həmçinin fəaliyyətləri də öyrədə bilim, fəaliyyətləri də cəlb eləyə bilim və bundan sonra artıq mən öz sənətimi sevməyə başladım. Yəni bu mənim üçün sadəcə bir işdir. Bu mənim üçün bir sənətdir və bu mənim həvəs elədiyim sahədir və biz bununla, bu işlə yeni nəsillər yetişdiririk. And at the meantime, I was doing the teacher, and I was also doing the career as a musician. So until we left Italy, we went to Qatar for the first time, and I discovered in Qatar the IB program. And I was fascinated about the innovation, the ideas, the creativity, the critical thinking that are embedded in this program. Deməli, mən bəli, öz karyerama müəllim kimi başlamışam. Yəni, həmçinin bununla bərabər mən həm də musiqiçiyəm. Və biz ilk İtaliyanı tərk eləyəndə ilk dəfə Qatara getdik və orada mən məhz Qatarda IB proqramı ilə tanış oldum və bu proqrama heyran oldum. Yəni buradakı yenilik, yaradıcılıq, bütün yəni bunlar məni IB proqramına heyran olmağa sövq etdi və IB proqramı məni valeh etdi. From Qatar we moved to Kenya, a different position, different responsibilities. From Kenya to Switzerland, IB school again, different responsibilities and different jobs. And after we moved here in Azerbaijan, great revelation. So being an international school, IB school in Azerbaijan, a country that is I really love and reminds me my home. Və biz Qatardan Kenyaya köçdük. Orada da müxtəlif vəzifələr, müxtəlif işlər. Oradan İsveçrəyə
və orada da yenə müxtəlif vəzifələr və müxtəlif işlərdə işlədim və ondan sonra biz Azərbaycana gəldik və bu da mənim üçün çox böyük bir kəşf oldu. Azərbaycan, yəni mənim çox sevdiyim bir ölkədir. Mənə öz doğma vətənimi xatırladır Azərbaycan. Çox sağ olun Mr. Bançini. Mən həm də sizin həqiqətən nə qədər belə yaradıcı bir insan olduğunuzu yaxından bilirəm. Belə ki, geçən 2 il əvvəl bizim TEDx Yasamal ED tədbirində siz bir speaker kimi çıxış etmişdiniz və orada həqiqətən də böyük bir auditoriyanı necə də belə çox maraqlı bir şəkildə səhnəyə cəlb etmişdiniz, diqqətinizi çəkmişdiniz. Elə buradan yola çıxaraq sizin müəllimlik təcrübəniz və insanları cəlb etmə üsulunuzla IB fəlsəfəsini necə birləşdirirsiniz? Yəni IB fəlsəfəsi və müəllim IB fəlsəfəsinə görə, yəni Beynəlxalq Bakalavriat fəlsəfəsinə görə müəllim necə olmalıdır? Mr. Francesco, yes, I know you better. I know you for a long time, and I remember in Yasamal ED presentation, you took part with the presentation, and I could witness how you could engage the audience with your presentation. And in this case, I understood that the real teacher who can engage the people. You are the real teacher who can engage the people. And in this case, I would like to ask you the question. According to the IB philosophy, how a real teacher should be? There is no clear definition about how a real teacher it should be, but definitely a teacher needs to engage the students. It needs to let them develop creativity or create link across different subjects. This is something really important, where the content, we can find the content if we type on Google, and we can have all the answers there. But in terms of develop the creativity and develop the critical thinking, developing the skills, this is really, really complicated. And in doing that, you, as a teacher, you need to engage in the students. They will learn faster, more than reading a book. And reading a book, you can read a book at night, in the evening, you can read a book in the morning or lunchtime, but it is to be engaged with other friends or with the teachers that allow you to progress and to develop skills. Bəli, real əsl müəllim olmağın belə elə bir açıq, yəni bir tərifi yoxdur. Biz deyək ki, real müəllim belə olmalıdır. Yəni, amma ən çox biz müəllimdə onu axtarırıq ki, müəllim şagirdləri dərs prosesinə cəlb eləyə bilsin. Onlarda yaradıcılıq qabiliyyətini inkişaf elətdirə bilsin və yaxud müxtəlif fənlər arasında o bağlantını tapmaqlarına kömək ola bilsin. Yəni, əsl dərs prosesi təkcə məzmun öyrətməkdən getmir. Burada təkcə məzmunu öyrənmək lazım deyil. Çünki məzmunu hər yerdən tapa bilər. Google-da məsələn axtarışa verə bilər və istənilən məzmunu çıxarda bilər. Lakin burada əsas olan şagirdə tənqidi düşüncəni öyrətməkdir. Ona müxtəlif bacarıqları öyrətməkdir və onları cəlb etməkdir. Bunları öyrətmək üçün onları dərsə cəlb eləməkdir. Yəni, bu yolla şagird kitab oxumaqdan daha tez öyrənə bilər. Yəni kitabı istənilən vaxt şagird oxuya bilər, uşaq oxuya bilər. Amma digər şagirdlərlə, müəllimlərlə bir yerdə fəaliyyətdə olmaq onları daha çox inkişaf elətdirə bilər. If you look at the IB mission, if you have a chance to Google the IB mission and vision, so you can see that the mission is divided in 3 different parts. Where the first one is ideological, the second one is pragmatical, and the third one, they come back to the ideological. Where in the first one, it talks about the attributes that students and teachers, they have to develop. Then the second one goes back to the assessment, where there needs to be a rigorous assessment in different ways, completely different from the other curricula. Then the last one goes back to the ideology, where we have to create active and compassionate lifelong learners. And this is really, really important. Also respectful towards other languages, other cultures.
We are in a globalized world where we need to look and we need to learn and we need to share also our culture to others. So we need to be open, not forgetting our identity. But this is really important. Bəli, deməli, bildiyiniz kimi, əgər imkanınız olubsa, IB missiyası və baxışı ilə tanışmaq imkanınız olubsa, orada da görə bilərsiniz. Yəni Google-da da axtarıb görə bilərsinizmi? IB missiyası 3 əsas hissədən ibarətdir. İdeoloji, praqmatik, yəni təcrübə və yenidən ideoloji. Burada onlar nə demək istəyir? İdeoloji deyəndə əsasən IB-nin atributları, yəni onun hansı xüsusiyyətləridir, bunlar əhatə olunur. Praqmatik hissədə daha çox qiymətləndirmə və sərt qiymətləndirmədən bəhs olunur və yenidən ideoloji hissə, burada isə artıq şagirdləri, insanları aktiv, fəal, ömür boyu öyrənən insanlar kimi yetişdirmək nəzərdə tutulur. Və bildiyiniz kimi biz dünya qloballaşır və artıq müxtəlif mədəniyyətləri biz öyrənməyə başlayırıq və biz artıq müxtəlif mədəniyyətləri öyrənərək bölüşməyi, açıq fikirli olmağı öyrənirik. Və buna görə də biz həmçinin də özümüzü və öz varlığımızı unutmamalıyıq. Bunun üçün də ömür boyu öyrənən və digər mədəniyyətlərlə əlaqəli şəkildə öyrənən insanlar yetişdirmək vacibdir. So you have to think about the IB program as a learning journey, not as a curriculum, a fixed curriculum, something that you can study from a book. It is a journey since from PYP, MYP up to the DP and CP with the career. Bəli, yəni IB proqramını siz təkcə yəni sabit bir kurikulum kimi, sabit bir proqram olaraq deyil, siz bunu sadəcə sanki bir təhsil yolu kimi, təhsil yolu kimi görə bilərsiniz. Bu bildiyiniz kimi IB proqramı PYP, yəni ibtidai illər proqramı, MYP, orta illər proqramı və DP, diplom proqramı və yeni əlavə olunan CP, sertifikat proqramı ilə, yəni hər birində bu cür inkişaf edir. Yes. Çox sağ olun Mr. Bançini. Çox maraqlı məlumatlar. Həqiqətən çox dəyərli məlumatlardır. Çünki IB çox dərin bir fəlsəfəyə malikdir və biz IB-nin xəyal etdiyi bir insan tipologiyası var, bir insan modeli var. Və bu insan modelində xüsusilə qeyd elədiniz, qlobal düşünən, amma yerli hərəkət edən. Yəni qısaca siz IB-nin yetişdirmək istədiyi insan tipini necə təsvir edərdiniz Mr. Bançini? Yəni IB-nin şagird profili, ümumiyyətlə və yaxud məzun profili necədir? Mr. Francesco, as you said, in IB there is the special personality model. So the person who thinks globally but acts with their own ways. And in a short terms, how can you describe IB profile? The IB profile are a series of attributes where we need to allow the students, we need to teach the students how to learn and how to grow and how to share, become a knowledgeable, a thinker, a communicator, or principal, open-minded, comparing to the diversity. And also on the other side, there is many factors that we need to look at, like ethics, diversity, and global issues. So as educators, there are many different areas that we need to look at. It's not like an old-fashioned, old-fashioned teaching style. When you have the book, you go into the class, you study from page 10 to page 20, and that's it. It's not just like that. You need to engage all the students. You need to let them passionate about not only the topic, about the community. You need to create a caring community, someone that will look after the others. So it doesn't matter. The teacher will be there as a facilitator, not as a teacher who dictates the lessons.
The teacher needs to guide and needs to develop critical thinking, needs to develop skills and analyze the different talents of each student. This is really, really difficult because having differentiation in a class is very challenging. And you can see a good teacher from the way that she understands and knows each individual, because we're talking about individuals, they are not students, and we need to be able to nurture every single of them with every single skills and talents, because we are diverse. Your skills are completely different from mine. So I would like to become a famous composer, a famous director in my future career. So as a teacher, you need to allow me to give me the opportunity, if I will or if I will not, but at least I will try. And I will use those skills in a different ways. Maybe I will become an accountant, but I will use the same skills. Deməli, bəli, əlbəttə ki, biz IB profili dedikdə burada bir sıra atributlar nəzərdə tutulur. Yəni burada biz onlara, şagirdlərə necə öyrənməyi, necə inkişaf etməyi və necə bölüşməyi öyrədirik. Və burada IB atributlarından bilikli, düşünən, risk götürən, yəni bu tipli atributları IB-nin vardır ki, biz bunları daha çox şagirdlərdə inkişaf elətdirməyə çalışırıq və çalışırıq ki, şagirdlər hər hansı bir mövzunu öyrənərkən onu həvəslə öyrənsinlər və onlar həmçinin də bir cəmiyyətin qayğıkeş üzvü ola bilsinlər. Yəni həm cəmiyyətə, öz icmalarına qayğı göstərə bilsinlər, digərlərinə qayğı ilə yanaşa bilsinlər və bu təhsildə, bu cür təlimin təşkilində müəllim sadəcə bir fasilitator, yəni köməkçi rolunu oynayır. Yəni müəllim hər hansı bir dərsi diktə edən, olduğu kimi şagirdə çatdırmağa çalışan bir insan kimi nəzərdə tutulmur, bir peşəkar kimi nəzərdə tutulmur. O sadəcə fasilitator, yəni şagirdə kömək edən, onları hər hansı bir mövzunu analiz etməkdə, kritik düşünməkdə, onu öz fərqli şagirdlərin fərqli istedadlarını üzə çıxarmaqda rol oynayan bir insan kimi nəzərdə tutulur IB-də. Çünki bildiyimiz kimi yaxşı müəllim əslində bunu başa düşən, hər bir şagirdin ayrı bir fərd olduğunu, xüsusi, özünə məxsus bir fərd olduğunu başa düşən müəllimdir. Yəni bildiyiniz kimi biz hamımız fərqliyik və hər birimizin də özünə məxsusluğumuz vardır. Məsələn, tutalım mən bəstəkar olmaq istəyirəm və yaxud bəstəkar olmaq istəyirəmsə, müəllim bunu görməlidir. Ola biləcəmmi, ola bilməyəcəmmi, bunu bilmirik, amma ən azından mən buna cəhd eləməliyəm, bunu yoxlamalıyam və bunda da müəllim məhz kömək eləməlidir hər bir şagirdə. Mən xüsusilə də IB təhsili sistemi ilə tanış olanda, Mr. Bançini, sanki dünyanın ehtiyac duyduğu bir insan təsvirini görmüşdüm orada. IB sistemi həqiqətən bu xəyal etdiyi şagird profilinə əldə edə bilirmi? Yəni, bu mənada o hədəfinə çata bilirmi? Bəlkə də Mr. Bançini onlarla, yüzlərlə IB məzunu ilə tanış olub. Yəni, IB fəlsəfəsi, IB sistemi uğurlu nəticələr göstərirmi? Sadəcə akademik uğuru nəzərdə tutmuram. Çünki sanki elə bir insan profilindən danışır ki, dünyanın yaşadığı bütün problemlərin həlli sanki o məzundaymış kimi. Həqiqətən çox gözəl və möhtəşəm bir, mən də tam da Mr. Bançini dediyi kimi çox valeh olmuşdum IB sisteminə və indi də çox sevdiyim, çox dəyər verdiyim, çox bəyəndiyim bir kurikulumdur. Nə dərəcədə uğurludur həmin hədəflərə çatma mənasında? Mr. Francesco, as I see and from your talks, I can understand that IB education and the person who IB nurtures is the person that the world needs in this time. So, and that's why I would like to ask you, can IB reach its targets? Is IB successful in this
part, because as an educator, I think that you have seen dozens of graduates, IB graduates. And as you speak about IB, I personally also admire IB's program, IB's system vision. And that's why I think that the person that IB nurtures is the person that can find the solution to everything that people need in the world. And is IB successful in this stage? Absolutely, yes. It is successful because we are shaping human beings. We are shaping the generation. We are shaping not only students but also teachers. So I was, for instance, just to give you a personal example, I was teaching when I was in Naples. I was teaching in an American curriculum. The American curriculum is based on core work, common core, and completely different from the IB. But when I discovered the IB, it allowed me to be creative. So what allowed me to express myself, express my ideas, generate ideas where students were aware. There were modern ideas where they can see, oh, wow, this is fantastic, this link is amazing. So they will start thinking, analyzing things that they were not part of any book, of anything, but it's part of the life. And as we said, it's a life journey. IB is a life journey where it's always, you never stop learning. At my age, I'm very old. At my age, I'm still continue to learn because it's, you will find something that you didn't think. So developing the critical thinking, it allows you to make connections that you didn't think. Doing these conversations, so talking to Mr. Qoşqar, I could have an idea that I didn't think in the past past 5 years. So, and this allows us to be creative. It's a spark. It's the way of thinking. So, as I said before, we are shaping the future generation, and the IB is a good way. I'm not saying it's the only way, because each of us have different needs, but it's a good way to develop skills where we need them. We need them for the future, to improve our planet and improve our education. Bəli, deməli, bəli, sizin sualınıza cavab olaraq deyə bilərəm ki, IB uğurludur, uğurlara imza atır. Çünki biz dediyim kimi biz yeni nəsillər yetişdiririk, yeni insanlar yetişdiririk. Təkcə şagirdlər deyil, həmçinin müəllimləri də yetişdiririk. Məsələn, mən Neapolda dərs deyərkən Amerika kurikulumu əsasında dərs deyirdim və orada əsas kurikulum idi, hansı ki bu IB proqramından tamamilə fərqlənirdi. IB proqramına keçdikdə isə, yəni onunla tanış olduqda isə mən gördüm ki, IB proqramı yaradıcı bir proqramdır və burada mən özümü ifadə edə bilirdim. Burada mən müasir ideyaları ifadə edə bilirdim, öz dərslərimdə istifadə edə bilirdim və bu da şagirdlərə analiz etmək qabiliyyətini başa salır, yəni analiz etmək qabiliyyətini öyrədir və əslində öyrənmək IB həyatın bir hissəsidir. Yəni hər hansı bir kitabın bir hissəsi deyil, hər hansı bir kitabdan öyrədilən bir şey deyil. Bu həyatda lazım olan bir şeyi öyrədir. Məsələn, bu deməkdir ki, insanlar daim öyrənməlidirlər. Bu onları daim öyrənməyə sövq edir. Məsələn, mənim yaşım çox da olsa bununla öyrənir ki, və bütün fənlər arasında əlaqə yaratmaq lazımdır və bunu deyə bilərəm ki, IB bir düşüncə şəklidir. Vüsalə xanım. Səsiniz kəsildi, Vüsalə xanım.
Aha, onda Alo. Aha, indi gəlir səsiniz. Aha, mən üzr istəyirəm, deyəsən internet qopdu. Deməli, IB çox yaxşı bir yoldur. Tək yol deyil, amma çox yaxşı bir yoldur. Və ona görə də biz hər bir insanın fərqli ehtiyacları olduğu üçün IB bizə kömək eləyir ki, biz müxtəlif bacarıqları, müxtəlif insanların müxtəlif bacarıqlarını aşkar edib onları inkişaf etdirə bilək. Mr. Bançini. Can I just want to say just briefly what we are, the IB, what we as a facilitators, educators, we are teaching during the IB program and framework. There are skills related to thinking, to social communication, self-management, and research. So those skills are implicit in every single lessons. And we are monitor every single lesson to develop an inquiry-based learning. On the other side, we are developing skills for teachers, where we are trying to motivate, trying to learn and engage the students, creating engaging environment. So sharing different teaching strategies, assessing students according to their skills, and creating new learning material. Apply, of course, the technology nowadays is really important, and design curriculum according to the student needs. This is really, really important. Ms. Fusala? No. Sara xanım. Aha, Mr. Bançini qeyd edir ki, xüsusilə bizim IB sistemində tədqiqata yönəlik bacarığı, xüsusilə tənqidi düşüncə və tədqiqat bacarıqlarını hər dərsdə biz yerbəyer eləməyə çalışırıq və hər dərsdə biz monitorinqlərimiz əsnasında istəyirik ki, dərsin içəriğində, dərsin məzmununda o tədqiqat bacarığı şagirdə öyrədilsin. Çünki bu bacarıq bir həyati bacarıq olaraq görülür. Mr. Bançini, Ms. Fusala, are you here? Alo. Alo. Yes, she's back. Yes. Aha, buradasınız. Çox üzr istəyirəm, mən də ortada qopur internet. Aha, okey. Onda növbəti sualımıza keçək. Mr. Bançini, çox təşəkkür edirik cavablarınız üçün, çox dəyərli məlumatlar üçün çox təşəkkür edirik. Beynəlxalq kurikulumları bəzən belə tənqid edirlər. Deyirlər ki, beynəlxalqlaşarkən insanlar assimilyasiya olur, öz dəyərlərindən, öz lokal dəyərlərindən qopa bilir. Biz qlobal vətəndaşlıq deyəndə, IB Global Citizenship, yəni qlobal vətəndaşlıq deyəndə bu lokal həssasiyyətləri və yaxud lokal həssaslıqları necə özündə ehtiva edir IB sistemi? Ms. Fusala? Ms. Fusala? So I will be also translator, I think. Yes, Mr. Qoşqar. Mr. Bançini, for example, in English, in IB system, sometimes some people, some critical scientists, educational scientists criticize international curriculums in general. They say that internationalization also one way of assimilation. So how we nurture global citizens with local sensitive values. So how we develop youngsters that they will be global citizenship, they will be global citizens, but also they value, they have also values, local values they have. They also care local values. They don't underestimate them. Absolutely. And to nurture global citizenship, so we need to start from our own identity. So as I said before, we need to be open to other cultures and to other languages, to accept others, but we don't have to deny our own identity, that this is the primarily one. So when we talk about, or when we think about global citizenship, so we can think about ethics that can be local,
and also can be seen locally and also internationally, right? So we can research about, discussing about, taking different actions. So starting from local and develop globally. The other things, so communication. Communication, it's a skill, a quality that can be started locally, personally, and after can be developed internationally during presentation. And especially in the IB, one way of the assessment is the developing oral presentation. This is a skill. It's a really skill that is started since the PYP with the PYP exhibition, and after moving to the different projects in MYP and the last project in the DP. So it's something that is by, as you know, by rehearsing, by practicing, you become a master in your skills, you know? And this is something that we can start individually. Another thing is about service. So we can start the service locally, and after expand the service globally. So by service, we are going to develop an understanding of our local opportunities, skills that we can have, that we can serve other people locally, and after we can also develop skills to help other people internationally. So those qualities are qualities embedded in creating a global citizen. So there is also, sorry, I'm just passionate about it. Mən tərcümə edə bilərəm, buradayam. Buyurun. Bağışla. Buyurun. Deməli, dünyəvi vətəndaşlıq dedikdə, qlobal, yəni vətəndaşlıq dedikdə, əlbəttə ki, biz həmçinin özümüzün dəyərlərimizdən yola çıxmağı nəzərdə tuturuq. Yola çıxarkən öz dəyərlərimizdən yola çıxmalıyıq və sonra qlobal vətəndaşlar kimi yetişdirməyi, şagirdləri qlobal vətəndaşlar kimi yetişdirməyi nəzərdə tuturuq. Yəni qlobal vətəndaş dedikdə biz özümüzü inkar etməməliyik. Bu həm etik, həm etika burada həm lokal şəkildə nəzərdə tutulmalı, həm də beynəlxalq şəkildə nəzərdə tutulmalıdır. Yəni yerli cəmiyyətdən başlayaraq yavaş-yavaş beynəlxalq cəmiyyətə doğru inkişaf elətdirməyi nəzərdə tutur. İkinci IB-də belə bir şey var, ünsiyyət. Yəni ünsiyyət də əlbəttə ki, əvvəlcə yerli icma arasında ünsiyyəti inkişaf etdirməlidir və daha sonra isə beynəlxalq səviyyədə davam etdirilməlidir. Və buna görə də məsələn IB-də qiymətləndirmə sistemlərindən elə məhz bunu nəzərə alaraq qiymətləndirmə sistemlərindən biri də şifahi təqdimat deməli tələbidir. Bizdə şagirdlər ibtidai məktəbdən tutmuş yuxarı siniflərə qədər artıq bu şifahi təqdimatdan istifadə edirlər. Yəni məsələn PYP, yəni ibtidai illər proqramı PYP sərgisi ilə bitir. Onlar şagirdlər sonda sərgi hazırlayırlar və bundan sonra MYP-də müxtəlif layihələr və DP-də isə son olaraq layihə təqdimatı təqdim olunur. Yəni bunlarla artıq şagirdlər bu cür məşqlərlə artıq öz bacarıqlarında ustalaşırlar. Əlbəttə ki, şagirdlər əvvəlcə fərdi şəkildə öyrənirlər və yaxud məsələn xidmət sahəsi, IB-də olan xidmət sahəsi var. Əvvəlcə onlar yerli icma daxilində hər hansı bir xidmətlə məşğul olurlar və sonra onu daha da dünyəvi şəkildə, yəni beynəlxalq şəkildə yaymağa müvəffəq olurlar. Yəni bunlar bu cür tələblər, IB tələbləri onlara şanslar verir ki, imkanlar verir ki, onlar bu xüsusiyyətlərini inkişaf elətdirə bilsinlər və bununla da əsl IB tələbinə əməl edə bilsinlər. So we can find these qualities in each individual. It could be locally, in each individual in Azerbaijan, in Italy, in Spain, in US, South America. So those are attributes that are universal attributes, like ethics, as I said, communication, service. It's something that we have innate to help other people. This could be a child, or could be a
an elder man or women. It's something that we have. But we can create, and going back to the same concept on shaping personalities, we can create future generation when melting together all these attributes: ethics, global issues, communication, service, leadership, quality skills leadership, sustainable lifestyle, and accepting diversity. These are all of these attributes and qualities allowing us to change things. We have to change this world. If not, it's not going to be a good place for us and for our children. So we need to do our best, but all together. Bəli, və buna görə də IB çalışır ki, hər şəxsdə, hər bir fərddə deməli öz bu cür etik davranışları inkişaf elətdirə bilsin. Yəni fərqi yoxdur, Azərbaycanda olsun, Amerikada olsun, İtaliyada və yaxud Cənubi Amerikada, harda olmağından asılı olmayaraq hər bir insanda biz çalışırıq bu şəxsiyyəti inkişaf elətdirə bilək. Yəni müxtəliflikləri, hər bir mədəniyyətin müxtəlifliklərini qəbul edə bilən insanlar yetişdirə bilək. Yəni həm onlarda liderlik qabiliyyəti, xidmət, qayğı, başqalarının fərqliliklərini qəbul etmək qabiliyyəti olsun və bununla da biz ancaq hamımız birlikdə ola bilərik və bu dünyanı dəyişə bilərik. Əgər dəyişməsək, dünya yaşanacaq, bizim üçün yaşanacaq yaxşı bir yer olmaya bilər. Bizim övladlarımız üçün yaxşı bir yer olmaya bilər. Ona görə də biz birlikdə dünyanı gözəl tərəfə dəyişmək üçün bütün bunları nəzərə almalıyıq. Çox sağ olun Mr. Bançini. Həqiqətən də mən bu dünyanın gözəl gələcəyi mövzusunda sizin danışdıqlarınız qarşısında çox həssas və çox emosional hisslərə bürünürəm. Həqiqətən də inanıram ki, bir gün sizin kimi təhsil insanları bu dünyanı həqiqətən övladlarımızın daha xoşbəxt yaşayacağı bir yer halına gətirəcək. Və növbəti sualı keçmək istəyirəm. Çox maraqlı bir dərs var IB sistemində. Theory of Knowledge, yəni biliyin teoriyası, elmin nəzəriyyəsi. Bu TOK dərsi niyə lazımdır? Yəni bunun mənası nədir orta məktəbdə belə bir dərsə niyə ehtiyac var? Yes, Mr. Francesco, I agree with you. I agree with you, and I think I am also very emotional and sensitive about the beautiful future of our world. And I think that the educators like you can make good personalities for making the good future. And I would like to ask about the TOK, Theory of Knowledge in IB. It is the interesting program for me, and I would like to ask what is the meaning of TOK and why IB needs such kind of lesson? Thank you very much. This is a great question. So TOK, it refers to Theory of Knowledge, as you mentioned, and is part of the core program in the diploma program. The diploma program, we have all the subjects, the 6 subjects, plus the 3 core subjects. TOK is one of these 3. So Theory of Knowledge is based on, gives you the opportunity to reflect, to understand the nature of knowledge. It's at the beginning it was confused with philosophy, but it's a mix of philosophy and the way of thinking. So we go back to the skills. So creative thinking, the way of generating thinking. Thinking is really, really important. And it's an inquiry program where you can think about different questions. So what is this kind of evidence? So what, in terms of judgmental thing, what is the best model, this one or the other one? What does this theory means in the real world? Because everything we learn, everything we study in an IB program is referred to something real.
So we are analyzing the real problems that we have in the world through studying the IB program. And as part of the core, what makes the TOK unique is, as I said, create a way of thinking, generate a way of thinking, discussion, or representation again, because it's assessed with a written essay of 1,600 words. So student needs to write an essay, but also they need to be able to present. It's like, if you can think about this way is part of the trivium and the quadrivium in during the Roman time and the Greek time. So where the orator, the one who was talking, and needs to discuss and needs to share ideas. So the theory of knowledge is divided in two different parts. So the one that is written and the one that is a presentation. So you need to move from the written document to a formal presentation. And this is part of the core work. Bəli, sizin dediyiniz kimi deməli TOK, yəni biliyin nəzəriyyəsi IBDP proqramında əsas fənlərdən, yəni biz onlara core fənləri dedik, əsas fənlərdən biri sayılır. Yəni 6 IBDP proqramında 6 fən vardır və bunları əhatə edən 3 core fənləri vardır, hansı ki onlardan biri də TOK, yəni biliyin nəzəriyyəsidir. Demək, bilik nəzəriyyəsi şagirdlərə imkan verir ki, onlar fənnin hər hansı bir mövzunun üzərində düşünsünlər və bu biliyin təbiətini, bu biliyin xüsusiyyətini araşdırsınlar. Bəzən onu fəlsəfə ilə də qarışıq salırlar, amma tam olaraq bu fəlsəfə deyil, daha çox düşüncə şəklidir, düşüncə üsuludur. Yəni burada yenə də biz kreativ tənqidi düşüncəni önə sürməli oluruq. Bu, yəni sorğu proqramıdır, araşdırma proqramıdır. Və deməli burada TOK-də biz əsasən deməli müxtəlif suallar olur və bu suallar üzərində şagirdlərə mühakimə qabiliyyətini öyrədirik. Yəni şagirdlər öyrəndikləri bir şeyin, bir mövzunun mənasının nə olduğunu, real həyatda onlar üçün bunun nə kəsb etdiyini araşdırırlar bilik nəzəriyyəsində və bilik nəzəriyyəsini xüsusiləşdirən, yəni onu qeyri-adi edən bir şey də odur ki, o şagirdlərdə düşüncə şəklini formalaşdırır və onlar həmçinin müzakirə etmək qabiliyyətini öyrənir və sonda onlar yenə də şifahi prezentasiya, şifahi təqdimatla bunu başa vururlar və həmçinin onlar essey yazırlar. Yəni bu TOK 2 hissədən ibarət olur. Şifahi təqdimat və yazı formasında yazılan 3000 sözdən ibarət yazılan essey. Yəni burada şagird həm roman Yunan stilində olduğu kimi, həm natiq kimi o öz fikirlərini ifadə etməyi öyrənir, fikirlərini bölüşməyi öyrənir, həmçinin də yazılı formada öz fikirlərini yazmağı, ifadə etməyi öyrənir. So through the discussion of these questions, in terms of with the students and with the facilitators, so with the teachers, so the students gain an awareness of their personal and ideological assumptions. So this is well developed through the course, and it makes you appreciate diversity and the different cultural perspectives. Again, so we come back to the diversity and different perspectives that is linked with global citizenship, is linked with the attributes, where is linked with the skills. So everything is linked because this is an holistic approach. It's not only academic, but it also holistically, where you are shaping your skills and talents. Və bəli, bu cür müzakirələr nəticəsində də şagirdlər artıq bu suallar üzərində düşünür və öz şəxsi və ideoloji mühakimələrini yarada bilirlər. Və bu yenə də biz müxtəlifliyə gəlib çıxırıq.
burada da yenidən qlobal vətəndaşlıq, bacarıqların inkişafı və bütün bunları gətirib çıxarır. Bunlar hamısı bir-birinə bağlıdır. Dediyimiz kimi IB təkcə akademik deyil, həmçinin hər tərəfli şəxsi inkişaf etdirən bir proqram kimi nəzərdə tutulmuşdur və bununla da şagirdlər öz bacarıqlarını formalaşdırırlar. Mr. Bançini, icazənizlə bir həmkarınızın sualını vermək istəyirəm. Lənkərandan Afər müəllim soruşur ki, izləyənlər, dəyişikliklər dövründə müəllimlərin təhsil alanları irəliyə apara bilməsi üçün vizyonu nə qədər öndə olmalıdır və bu vizyonu necə formalaşdırmalıdır? Vizyon. Dəyişikliklər dövründə. Mr. Francesco, I would like to ask the question of one of our people, listeners from Lənkəran, yes. Mr. Aper. He asks, during these changes, I cannot see the question. Yeah, during these changes, the teachers, in order to improve the students, what vision they need to form in order to improve the students, and what vision they need to make as the priority for it? In terms of the teachers to help the students? Yes, to improve the students. Okay. What kind of vision they need to form and what kind of vision they need to prioritize? It's not about the vision, but it's about a skill that they have to, the teachers, they need to work together. Collaboration is really vital in a school, in an environment where each one has a different approach, but is working together also through conflicts, that we are learning and we are creating a better environment for the students. So we are developing between educators, working educators all together, we are developing an environment for the students. It's about quality, it's about the ideology that we have. We share together. We became educators not because we want to become rich, not because we wanted to be famous, but because for a mission. And it is for a mission that we do what we do. And we have to do our best to support our students. To support our students, we need to work collaboratively, sharing the same mission and the same vision. So at the moment, our vision is to improve education, and we need to do our best to collaborate together to improve the quality of the education. Bəli, yəni burada əsas nəzərdə tutulan bacarıqların inkişafı və birlikdə əməkdaşlıq şəraitində işləməkdir. Yəni ən əsas götürülən. Çünki biz dediyimiz kimi hər bir insanın ayrı fərqli müəllimlərin də olsun və hər bir insanın fərqli yanaşmaları ola bilər. Amma bu yanaşmaların hər birini nəzərə alaraq əməkdaşlıq şəraitində işləmək lazımdır. Hətta münaqişələr olsa belə əməkdaşlıq şəraitində işləmək lazımdır. Çünki biz şagirdlər üçün mühit yaradırıq. Yəni onlar üçün ideologiya formalaşdırırıq. Biz təkcə varlı olmaq üçün və yaxud pul qazanmaq üçün müəllimlik etmirik. Bizim eyni missiya və baxışımız olmalıdır və bu missiya və baxış ətrafında əməkdaşlıq şəraitində işləməliyik ki, şagirdlərimizə dəstək ola bilək və keyfiyyətli təhsili inkişaf elətdirə bilək. Çox təşəkkür edirəm Mr. Bançini. Xüsusilə də bir sualı daha nəzərinizə yetirmək istəyirəm. Həmkarım Cəfər soruşur. Məsələn, IB məzunları ilə digər proqram məzunları arasında bir fərq müşahidə edirsinizmi? Yəni, əslində müəyyən qədər bu məsələlərə toxundu Mr. Bançini, amma yenə də əlavəsi varsa buyura bilər. Mr. Francesco, Mr. Jaffer asks do you see any differences between the IB graduates and with the graduates of other programs? Absolutely, yes. Absolutely, yes. I have been a pleasure to be in IB school since this is almost 20 years now. And I've seen
a lot of graduates. As I told you at the beginning, the IB gives you a different ideas, a different perspective, but this a different mindset that I didn't see in the others. Of course, the majority of the skills, of the attitude of the students, it also related to background of the families, the background of the students. But what the IB gives you, it's something completely fresh. So it's a turbulence. It's something that you fall in love about it, and you will never leave for the rest of your life, because it gives you the opportunity to develop yourself. Bəli, mən fərq görürəm digər proqramlarla IB şagirdləri arasında, yəni çox böyük fərq görürəm. Mən artıq 20 ildir ki, IB proqramında işləmək şansım olub və bir çox məzunlar görmüşəm və görürəm ki, IB onlarda fərqli düşüncələr, fərqli perspektivlər yaradır. Yəni onların düşüncə tərzi fərqli olur, yanaşma tərzi fərqli olur. Əlbəttə ki, yanaşma əsasən şagirdlərin inkişafında əlbəttə ki, ailədən gələn mənşə də öz rolunu oynayır. Sadəcə IB isə onları tamamilə dəyişir. Yəni tamamilə yeni, tamamilə inqilabi, fərqli bir düşüncə şəkli onlarda olur. Yəni və bundan sonra onlar özlərini tapır və artıq bu IB düşüncəsinə aşiq olurlar. Yəni bundan başqa heç həyatları boyu bu cür inkişaf edirlər. Yəni artıq özlərinə məxsus şəkildə düşünürlər. If I can just add, so it's not because we are an IB school, but we look after each other. We look after everyone in our school, and we look after everyone outside our school. And that's why we also decided to have this project with Xatırladaq. This is really unique. It goes back also to the citizenship, the vatandaş, as you say in Azerbaijan. And this is a really, really fantastic word. So vatandaş, so the city, the stone of the city, something that you will never find in another word, in Italian, in American, in English. So, and not because we are an IB, but because we work together as a great team, and we look after everybody. And if you work with us, if we work together, sorry. Yes. Continue, Mr. Francesco. Yeah. So when we are together, we are a stone of the city. When we work together, we are working together for the students. This is really, really important. Alo. Bəli, biz yəni ona görə mən bu sözləri demirəm ki, biz IB məktəbi, yəni təkcə buna görə demirəm. Çünki biz bir-birimizin də qayğısına qalmağa çalışırıq və özümüzdən hamının qayğısına qalmağa çalışırıq. Məsələn, bizdə Bərdə və Ağdam layihələrimizdə də, yəni biz bunu nəzərdə saxlayaraq bu layihələri boynumuza götürmüşük. Yəni burada vətəndaş olmaqdan söhbət gedir. Vətəndaş sözü sizin Azərbaycancada da deyildiyi kimi vətəninin daşı olmaq. Yəni bu heç bir ölkədə, heç bir dildə belə bir ifadə yoxdur, amma Azərbaycan dilində var. Bəli, doğrudan da əsl vətəndaş olmaq. Yəni şagirdlərə gələcək, yaxşı bir gələcək qurmaq üçün çalışmaq və onları əsl vətəndaş etmək. Budur əsas məsələ. Çox sağ olun, Mr. Bançini. Növbəti sual var. Aynur xanım soruşur. Deyir ki, gələcəyin yaxşı, gözəl olmağı üçün qloballaşma mütləqdirmi? Yoxsa hər bir dövlət fərdi inkişaf yollarını tapmalıdır və bu yolda təhsilin rolu nə dərəcədədir? Yəni, qloballaşma mütləqdirmi, yoxsa hər bir ölkə öz fərdi yolunu qızmalıdır? Bu yolda təhsilin rolu nədir? So, Mr. Francesco, Ms. Aynur asks if the globalization is compulsory
in order to develop our future, to reach the beautiful future, or every country should find its own way in this regard? And in this case, what is the role of the education? Unfortunately, thank you very much for the question, Ms. Ainur. Unfortunately, we are living globalization. So we are embedded in the globalization, if we want or if we don't want, but we are living nowadays, every single day, in globalization. Now it is up to us to accept the globalization and, for example, just to give you a simple example, stay on a mobile or every day to be in contact with someone else that lives in the US or in another place, or not. So we decided to stay with our friends and talk to our friends face to face, although we have the COVID situation. But yes, this is something that we need to, we are free. We have the free will to decide as a human beings if we would like to be global or start acting. Most of the word, and I think Mr. Qoşqar also mentioned in his previous meetings. So start working locally and act globally. So this is something that it's really vital, it's really important. We need to think about ourselves, we need to think about our community. And after, if we think that it's going to be really good, expand our community to other ways, definitely yes. If you don't think that it's really good, absolutely not. But what you have to do is to learn all the time. Learn all the time. Because it's through learning that you are giving to students and to other colleagues. Müsaade Hanım, don't leave us. Fayda. Mr. Bançini qeyd edir ki, əziz izləyicilər, biz ümumiyyətlə qlobal bir dünyada yaşayırıq. Yəni bizim azad seçimimiz olsa belə, özümüzün hür iradəmiz olsa belə, amma bu bir gerçəkdir ki, qlobal dünyada yaşayarkən biz bunu dana bilmərik və buna qarşı da çıxa bilmərik. Ona görə istəyirsinizsə eləməyək, qloballaşan dünyaya ayaq uydurmayaq, amma o zaman bizim əleyhimizə ola bilər. Gündəlik həyatımızda biz qloballaşırıq gündən günə, münasibətlərimiz, ünsiyyətlərimiz, ona görə də qloballaşmağa doğru biz də getməliyik və bu mənada deyək ki, qlobal düşünüb yerli hərəkət etməliyik. O zaman qloballaşma bizim zərərimizə çevrilməz. And there is one another question, Mr. Bançini, and I want to ask this question specifically. Mr. Bançini, IB system assessment. How do you assess your students? For example, in Azerbaijan practice, sometimes teachers label students and by giving them 2, 3, 4, 5. Burada əziz izləyicilər, mən soruşuram ki, Mr. Bançiniyə IB sistemində qiymətləndirmə necədir? Çünki bəzən bəzi müəllimlərimiz şagirdləri möhürləyir, ştamplayır, deyir ki 2, 3, 4. Yəni halbuki Azərbaycan kurikulumunda da belə bir praktika artıq yoxdur, keçmişdə var idi. Now, for example, Mr. Bançini, even in Azerbaijani national curriculum, we don't have any marking like 2, 3, 4. But actually, some traditionalist teachers do this. How's this situation? How's assessment of IB system? The assessment is in different ways in the IB. The assessment is developed in 2 ways. So internal assessment and external assessment. If we will, to simplify, if in diploma program, so if you do an assignment, a written assignment, you have a teacher, an internal teacher that will assess this assignment. She will find out the things that you have to improve, and she will guide you to the improvement, to success at the end of the course. After that, we have an external assessor. So we are going to take, at a certain point of the year, we're going to take that document and send it to the IB. The IB will ask external moderators, examiners, to reassess that paper, that document.
to see if there is a balance between the teacher and the external moderator, or if there is a discrepancies. So if there is a discrepancies, it means that there is an issue in the school, and there is something that we need to improve in the school. If there is a balance, it means that the school is really, really good. So through different assessments, we are able to analyze and support our students that they're going to be applying for universities. Burada xarici qiymətləndirmə və daxili qiymətləndirmə var. Əvvəlcə müəllim öz şagirdlərini qiymətləndirir. Müəyyən yenə imtahan tapşırıqları var və həmin imtahan tapşırıqlarının eyni tapşırığı xarici qiymətləndirmə, xarici IB-nin özünün markerləri var, yoxlayanlar var. Onlar da yoxlayır. Əgər balans varsa, deməli məktəbdə vəziyyət yaxşıdır. Əgər bir disbalans varsa, deməli məktəbdə hansısa məsələlərsə inkişaf etdirilməlidir. Deməli müəllimlər düzgün qiymətləndirmir. Müxtəlif deyək ki, qiymətləndirmə alətləri, yəni açıq suallar və s. istifadə olunur. Famil Aliyev soruşur ki, I thank for fruitful discussion. Just would like to ask, is it possible to apply IB program across the country in Azerbaijan? If yes, what will be the main challenges? Thanks much. Yəni Famil bəy soruşur ki, təşəkkür edir və deyir ki, mümkünmüdür ki, deyir, IB sisteminə müraciət edək, Azərbaycan olaraq bir IB sisteminə müraciət edək. Əgər bu mümkündürsə, burada çətinliklər nə olar? Çox sağ olun. Of course, there are possibilities to apply here in Azerbaijan. And when we have a new student in our school, we are having different interviews to find out the best way we can support each student. It is important for us that we understand your background and we understand your aspirations. What would you like to be at the end of the school? If you don't know, we are guiding you through the years in the IB. And it's a challenging program only if you challenge yourself. Müsaade xanım, buradasınız mı? Alo, bəli, buradayım. Mr. Francesco cavabında deyir ki, bəli, biz Azərbaycanda da tətbiq eləyə bilərik. Yəni, biz məsələn, şagirdlər götürərkən onları müxtəlif müsahibələrdən keçirdirik, intervyulərdən keçirdirik və bu zaman onun məqsədlərini, onun hədəflərini öyrənməyə çalışırıq. Və çalışırıq ki, öyrənək ki, onlar nə olmaq istəyirlər, necə özlərini hansı sahədə görürlər və bunu aydınlaşdırmağa çalışaq. Və bu çətinliklər o vaxt ola bilər ki, yəni əgər o çətinlikləri siz götürürsünüzsə, qəbul edirsinizsə ki, bunu çətinlik olaraq qəbul edirsinizsə, ancaq bu vaxt çətinliklər yarana bilər. Alo. Çox sağ olun Mr. Bançini. Bizim Mr. Bançini ilə anlaşdığımız zaman artıq dolub, 1 saat olaraq danışmışdıq. Onun da çoxlu işləri var. Ona görə mən sualları yavaş-yavaş artıq son sualları soruşuram. Və Mədinə xanım soruşur ki, çox təşəkkür edirik. IB sisteminin prestiji nədir? Və IB məzunları Azərbaycan universitetlərinə müraciət edə bilirlərmi? Sadəcə yoxsa xaricə mi müraciət edirlər IB məzunları? It depends on... As short as possible, I understand you that... Yes, sorry. Our time is a little bit restricted, so... That's okay. As short as possible. Yes. Thank you. Yes, definitely, yes. The students are applying for local university here in Azerbaijan, but the majority of the students apply also for international universities. This is because they have a dream, and we nurture their dream. So we provide them the support to apply for the universities that they would like to follow the courses. And but it also depends on how good you are,
because universities gives you a scholarship. If you're really, really good, well IB graduated, they can give you a full scholarship, half scholarship. It's up to you. It depends. But definitely yes, locally and globally, as we said. Çok sağ ol. Bəli, müxtəlif şagirdlərimiz həm yerli universitetlərə, həm də beynəlxalq universitetlərə müraciət edir. Əlbəttə ki, onların çoxluğu, yəni əksəriyyəti beynəlxalq universitetlərə müraciət edir. Çünki onların arzuları var. Biz də onlara bu arzularını yerinə yetirməkdə dəstək oluruq. Və yəni bu şagirdlərin özlərindən asılıdır. Bəzən universitetlər onlara təqaüd də təmin edə bilər. Tam təqaüd və yaxud müəyyən faizlərlə təqaüd verə bilər. Yəni əgər onların fikri haradırsa, məqsədləri haradırsa, biz onlara dəstək veririk. Son 2 sual. Təşəkkür edirik. Cəmilə xanım soruşur ki, IB təhsil sistemində müəllimin əsas rolu şagirdləri tədrisə cəlb etməkdir anladığım qədərilə. Ancaq IB proqramlarının qurulmasında müəllimlərin rolu nə qədərdir? Yəni müəllim proqramlarda hansısa dəyişiklik edə bilirmi tədris prosesində? Cəmilə xanım çox sağ olun. Mr. Francesco, as I understood that in IB programs, the teacher's main role is to engage children. But what about the forming of the programs? Can the teachers make changes in the programs, in the curriculum in IB? Absolutely yes, because it's a framework. We have a PYP framework, MYP framework, and the DP is a prescribed curriculum. So in these two frameworks, the teachers have the free choice. They need to express their creativity, and that's why creativity is a really important key in the IB, where as a teacher I'm able to engage the students based on the things that I love, based on the qualities that I have and talents that I have and things that I'm passionate with. Bəli, əlbəttə ki, müəllimlər müdaxilə edə bilirlər. Çünki dediyimiz kimi IB bir strukturdur. Yəni tam bir kurikulum deyil, sadəcə bir strukturdur. Bəli, PYP, MYP və DP-nin bir strukturu vardır. Əvvəlcədən yazılmış bir strukturu vardır. Amma müəllimin bu strukturda daxil eləyəcəyi, yəni şeylər onun öz şəxsi seçimindən asılıdır. Və burada da müəllim öz yaradıcılığını irəli sürə bilər və özü nəyi sevirsə, hansı keyfiyyətləri varsa və yaxud nəyə daha çox həvəs göstərirsə şagirdlərə bu sahədə bunun kimi, bu cür bunlardan istifadə edərək dərsi izah edə bilər, öyrədə bilər. Və son sualım, siz bir musiqi müəllimisiniz, eyni zamanda məktəb direktorusunuz Mr. Bançini. Bir musiqi müəllimi olaraq və eyni zamanda bir məktəb direktoru olaraq, çünki biz bilirik ki, sinif idarə edən müəllimi və məktəbi idarə edən direktoru bəzən orkestra şefinə, yəni dirijora bənzədirlər. Bir müəllim və bir məktəb direktoru olaraq Azərbaycan müəllimlərinə və məktəb direktorlarına nə demək istəyərdiniz? Mr. Francesco, the last question, as I know you are also the music teacher and at the same time the school director, I think that it can be you are as the director of orchestra. So as the director of orchestra, what would you like to say to Azerbaijani teachers and directors, school directors? As a director of orchestra, as a director of a school, as a director of fantastic colleagues. So for the directors, look at the teachers, look at the colleagues that you work with, because those are the engines of your structure. Those are the ones who you can easily replace if you want, but the ones that you don't have to replace are the ones that they are shared with you the passion. They are giving you everything. They are sharing the skills with the students. So look at them from the director side, embrace them, support them in the difficult, in the challenging time, and in the enjoy with them the good time, because they need the support. They don't need someone that is looking from the top. They need someone that
put the hands in the mud and work together. This is really, really vital. This is the shift that we are moving forward because we are together. And together we work to support our students and children. Çok çok sağ olun. Thank you. Ben deməli bir dirijor kimi, yəni bir məktəbin dirijoru kimi mən əsasən direktorlara demək istəyərdim ki, yəni çox gözəl bir komandanın rəhbəri kimi demək istəyərdim ki, öz əməkdaşlarınıza, işçilərinizə nəzər yetirin, onlara diqqət yetirin. Çünki onlar sizin strukturun hərəkət verici qüvvəsidirlər. Yəni siz onlar sizinlə öz bacarıqlarını, öz istedadlarını paylaşırlar və onlara həmişə dəstək olun. Onları öz işində, çətinliklərində onlara kömək edin və əgər pis vaxtlarda onlarla birlikdə addımlayıb çətinliklərin öhdəsindən gəlməyə çalışsın. Yaxşı vaxtlarda isə yaxşı günlərdən zövq almağa çalışsın. Yəni direktor yuxarıdan baxan, onlara yuxarıdan baxan biri kimi deyil, onlarla birlikdə işləyən və lazım gəldikdə bütün çətinlikləri birlikdə öhdəsindən gələn biri olmalıdır. Və biz də bunun üçün çalışmalıyıq, çalışmalıyıq ki, şagirdlərimizə dəstək verə bilək. Çok sağ olun. Thank you very much for your coming, for accepting our invitation. Siz sağ olun, Mr. Qoşqar. Thank you very much for having me this evening. Çox sağ olun. Çox minnətdaram. Əziz izləyicilər, növbəti bələdçinin sonuna gəldik. Bugünkü bələdçimiz Mr. Françesko Bançini, Avropa Azərbaycan Məktəbinin direktoruydu. Həqiqətən çox dəyərli məlumatlar öyrəndik ID haqqında, Beynəlxalq Bakalavriat təhsil sistemi haqqında. Yenə növbəti bələdçilərlə görüşmək ümidi ilə sağ olun, sağlıqla qalın. Çox sağ olun Vüsalə xanım. Çok sağ olun. Sağ olun, sağ olun. Sağ olun Mr. Qoşqar. Sağ olun. Sağ olun.